5 mart bədən tərbiyəsi və idman günü münasibəti ilə paytaxtda veloyürüş və idman festivalı keçirilib. 5 mart bədən tərbiyəsi və idman gününə əsr olunmuş tədbirlərə ilk olaraq veloyürüşlə start verilib. Azərbaycan Velosped İdmanı Federasiyasının dəstəyi ilə keçirilən turnirdə ümumən 50-dən artıq idmançı iştirak edib. Şəhidlər xiyabanında startı verilən veloyürüşdə idmançılar şəhərimizin küçə və prospektləri ilə təxminən 10 kilometrəlik məsafə qət ediblər. Marafona fəvvarələr meydanında yekun vurulub. Bu tədbirdə iştirak etməklə Respublikamızın velospedçiləri mövsümün mötəbər yarışlarına hazır olduqlarını və yüksək nəticələr göstərmək arzularını nümayiş etdiriblər. Daha sonra fəvvarələr meydanında idman festivalı keçirilib. Gənclər və İdman Naziri Azad Rəhimov, Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusif Məmmədəliyev, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, habelə Milli Olimpiya Komitəsinin baş katibinin müavini Azər Əliyev, həmçinin idman ictimaiyyətinin digər nümayəndələri festival çərçivəsində idmançıların nümunəvi çıxışlarını izləyiblər. Bundan başqa tədbir iştirakçıları müxtəlif stendlərlə tanış olub, federasiya və idman qurumlarının nailiyyətləri və fəaliyyətlərinin əsas istiqamətləri, gələcək planları haqqında məlumatları dinləyiblər. Sonra müxtəlif viktorinalar təşkil olunub. İdmançıların nümunəvi çıxışları iştirakçıların böyük marağına səbəb olub və alqışlarla qarşılanıb. Tədbir konsert proqramı ilə davam edib. 1995-ci ildə Ulu Öndər bu gün idmançılarla görüş keçirmişdi və bundan sonra xüsusi sərəncamla bu günü bayram kimi Respublikamızda, ölkəmizdə qeyd olunur. Mən əlbəttə ki, bugün bütün idmançıları, bütün idman sevərləri bayram münasibəti ilə təbrik edirəm. Bədən tərbiyəsi və idman günü ilə əlaqədar silsilə tədbirlərə Milli Olimpiya Komitəsində keçirilən mərasimlə yekun vurulub. Tədbirdə bir qrup idmançı və idman mütəxəssislərinin mükafatlandırılma mərasimi keçirilib. Gənclər və İdman Naziri Azad Rəhimovla Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə fəxri bədən tərbiyəsi və idman işçisi adına layiq görülənləri mükafatlandırıblar. Onlar daha sonra əməkdar məşqçi və əməkdar idman ustası fəxri adlarını təqdim ediblər. Qeyd edək ki, tədbirdə 8 nəfərə respublika dərəcəli hakim, 9 nəfərə əməkdar idman ustası, 31 nəfərə əməkdar məşqçi, 16 nəfərə isə idman işçisi adı verilib. Bədən tərbiyəsi və idmanın inkişafında xidmətləri olanlara isə diplomlar təqdim olunub.